Azərbaycanda əhalinin 30%-dən çoxu vaksinin hər iki dozasını qəbul edib ki, bu da statistik rəqəmlərdə özünü göstərir. Amma sevindirici statistika virus bitib demək deyil. Çünki əhali arasında hələ vaksinin heç bir dozasını belə qəbul etməyənlər var. Virusla mübarizədə üstünlük əldə edə bilməyimiz və epidemioloji vəziyyəti tam nəzarət almaq üçün əhalinin ən azı 70%-i peyvəndin hər iki dozasını qəbul etməlidir. Ölkəmizdə süni immunitet qazanan şəxslərin sayının artması üçün bütün şərait yaradılıb. İnsanların mütəmadi üz tutduğu məkanlarda, iş yerlərində səyyar vaksinasiya məntəqələri yaradılıb. O cümlədən poliklinikalarda, tibb məntəqələrində işçilər gücləndirilmiş iş rejimində çalışırlar. Bugünə məsələn 200-300 nəfər, bir 10 gün bundan qabaq gündə bir 800-900 adam qəbul elədiyimiz gün olub. İkinci dozamın vaxtı bitdi, qutardı. Bu üçüncü dozamın vaxtı gəldi. Gəldim, vurdurdum. Nəhayət şükür Allah, yaxşıyam. Bu da mənim COVID pasportumdur. Birincisini vurdurmuşdum ayın 8-i, keçən ayın 8-i. İndi gəlmişəm ikinci vaksinanın vaxtıdır, dozanın vaxtıdır. Bir normal keçirdim, yəni bir problem yaşamadım. Payız qış aylarında kəskin respirator virus xəstəliklərinin artması ilə yanaşı, koronavirusa yoluxma sayında da artım olacağı ilə bağlı əhali arasında müxtəlif fikirlər dolaşır. Mütəxəssislər isə insanları təlaşa qapılmamağa, lakin ehtiyatı əldən verməməyə səsləyir. Nəzər almaq lazımdır ki, virus 1-2 gün ərzində belə sürətlə yayıla bilər. Bu fəsildə təbii ki, hava damcı infeksiyaları, yəni kəskin respirator virus infeksiyaları mövsümü olaraq onların sayında artım baş verir. Eyni zamanda COVID-19-un da hansı ki dövrdə kifayət qədər geniş yayılması və bunun simptomlarının, yəni başlanğıc simptomlarının həmin bu qrip və digər respirator xəstələrə oxşaması müəyyən qədər əhalidə çaşqınlıq yaradır. Maskanın geyilməsi, sosial məsafənin saxlanması, əl gigiyenası, respirator gigiyena bunlar eyni zamanda həm qripin, həm də kəskin respirator xəstəliklərin profilaktikası üçün önəmlidir. Bu yayılmanın sürətini azaldan faktorlarsa, əhalinin profilaktik qaydalara nə qədər ciddi əməl etməsi və vaksinasiyanın kütləviliyinin təmin olunması ilə bağlıdır. Səkinə Hacıyeva, Həmid Əhmədli, Xəbərlər.